Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Olduğu kimi proqramının növbəti buraxılışını təqdim edirik. Qonağımız isə Sabir Rüstəmxanlı. Xoş gəlmiş Sabir bəy. Vətəndaş Həmrəylik Partiyasının sədri və Azərbaycan xalq şairi. Sabir bəy, ilk sualı başlayaq biz Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin səfərləri ilə bağlı və son günlər, dünən də Fransada səfərdə oldu və Fransanın Prezidenti ilə görüşdü. Ümumiyyətlə, hesab eləmək olar ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev daha çox səfər edilən, xarici ölkələrə səfər edilən prezidentlərin sırasındadır. Bu kimi səfərlərin Azərbaycan üçün nə kimi faydaları ola bilər? Düzünü deyim ki, mən xüsusən Milli Məclisdən ayrılandan sonra bütün bu səfərləri detallarla izləyə bilmirəm. Çünki mənim özümündə müəyyən səfərlərim olur. Bu günlərdə də deməli, başqa bir xarici ölkədə idim. Amma təbii ki, Azərbaycan Prezidentinin səfərlərini izləyirəm və o barədə məlumatım var. Azərbaycan öz indiki durumuna, tarixi şəraitinə görə başqa ölkələrə bənzəmir. Elə ölkələr var ki, onların deyək ki, diplomatik əlaqələri sadəcə olaraq belə deyək, protokola uyğun və bir də var nəzakət xarakterli görüşlər, nəzakət xarakterli danışıqlar şəklində davam edir. Yəni diplomatik əlaqələr qurulub, işlər gedir. Xarici işlər nazirləri başqa orqanlar görüşürlər. Protokollar təzələnir, müqavilələr və s. bu şəkildə. Amma elə ölkələr də var ki, onların çox böyük sorunları var, dərdləri, problemləri var və bu problemləri dünyaya çatdırmaq lazımdır. Mənim mərhum Heydər Əliyevlə onun rəsmi səfərlərini bir neçə dəfə görüşmüşdüm. Çindən başlamış Avropa ölkələrinə, Belçika, Lüksemburg, Norveç. Yəni o səfərlər yadımdadır. Hamısında onun deməli qovluğunun içində Qarabağın, Qafqazın ümumiyyətlə xəritəsi vardı, Qarabağın xəritəsi və xəritədə göstərildi. Qarabağ haradadır, Ermənistanla heç bir sərhəd əlaqəsi olmayıb, Azərbaycanın içindədir, hansı torpaqlar işğal olunub və s. bunları dəfələrlə göstərirdi. Çünki dünya bizim düşündüyümüz qədər də dünya liderləri hər şeydən xəbərdar, o qədər də hamısı ağıllı deyil. Bunlara gərək bir şey 5 dəfə deyəsən. Ona görə də o da deyirdi ki, dünya bizə ikili standartlarla yanaşır, amma bu ikili standartlar şəraitində işləməyi öyrənməliyik. Bizə doğrudan da dünyanın münasibəti belədir və o bizə ikili standartlarla yanaşan, xüsusən Qarabağ məsələsinin əlinə ikili standartlarla yanaşan ölkələrdən biri də elə Fransadır. Ona görə Fransaya səfər şübhəsiz Azərbaycanın mövqeyini aydınlaşdırmaq və Qarabağ məsələsində Fransanın rolunun fəallaşdırılması baxımından son dərəcə önəmlidir, əhəmiyyətlidir. Nəzərə alsaq ki, bundan biraz əvvəl Ermənistanın prezidenti ora getmişdi, onun da görüşləri olmuşdu və onlar diasporanın yardımı ilə orada həmişə mümkün qədər özlərini haqlı göstərməyə çalışırlar. Bundan sonra təbii ki, Azərbaycan prezidentinin getməsi vacibdir. Fransa Minsk qrupunda qrupunun həmsədir. Üzvlərindən biridir, həmsədirdir. Və məncə orada söz sahibi olan üzvlərdən biridir və təəssüf ki, erməni diasporunun təsiri ilə daimi olaraq deməli ermənilərin yanında olan, onların mövqeyini müdafiə edən. Hətta yaxın vaxtlarda bir bəyanat da səsləndirilir ermənilərin xeyrinə. Ermənilərin xeyrinə davamlı bəyanatlar səsləndirirlər. Məsələn, Türkiyədə olmayan bir soyqırımı tanıyan ölkələrdən biridir və hətta erməni soyqırımı yoxdur deyənlərə cəza tətbiqi haqqında qanun qəbul eləmək istəyirdilər. Keçmədi o, amma hər halda o cür düşünən bir ölkədir. Ona görə də onlardan daha çox ardıcıl işləmək lazımdır. Bu baxımdan Azərbaycan Prezidentinin səfəri məncə son dərəcə əhəmiyyətlidir. Əmək pensiyası haqqında qanuna yaxın günlərdə Milli Məclisdə dəyişiklik olundu və həmən dəyişikliklərdə nəzərdə tutulur ki, pensiya alan, yəni yaş həddinin 65-ə qaldırılmasına. Bir keçmiş millət vəkili olaraq sizcə buna bir zərurət var idi mi? Nə zərurət var idi axı insanların yəni yaş həddini qaldırmaq üçün? Onu deyim ki,
yazıçı və ömrünün böyük bir hissəsini siyasətə bağlamış adam üçün rəsmən millət vəkili olub-olmamaq heç nəyi dəyişmir. Mən elə özüm həmişə millət vəkili hesab edirəm. Bu, biz yazıçı millətinin danışan dilidir. Bir çox həqiqətlər var ki, heç millət vəkilləri onu eşitmirlər, illər uzunu görmürlər, duymurlar, amma yazıçı onu görür, duyur və yazır. Ona görə də bu məsələlərdə biz kənarda qala bilmərik. Öncə bir bu qərarlar qəbul eləməzdən əvvəl baxmaq lazımdır ki, Azərbaycanda orta yaş həddinin dinamikası necədir? Bu yuxarı qalxır, aşağı inir. Burada Azərbaycan statistikasının rəqəmləri və beynəlxalq statistik təşkilatlarının rəqəmləri arasında hansı fərqlər var? Mən düzünü deyim ki, dünyada sosioloji araşdırmaların, o cümlədən statistik araşdırmaların dəqiqliyinə tək Azərbaycanda yox, dünyanın hər yerində o qədər də inanmıram. Çünki şahid olmuşuq bir çox statistik sorğuların əhalinin siyahı alınmasından başlamış seçkilərə qədər bir çox şeylərin şahid olmuşuq. Ona görə bu məsələdə biraz reallıqlara baxmaq lazımdır. Azərbaycanda məncə əhalinin yaş, yəni ömrü o qədər də uzanmayıb. O qədər də uzanmır. Bunun uzanması da mümkün deyil. Ən azı ona görə ki, bizim əhalinin çox böyük bir hissəsi, yəni az qalan milyon yarımı, bir üstə gəl Dağlıq Qarabağdan gələn, Ermənistandan daha öncədən gələn insanlar, üstə gəl dağ şəraitini, rayon şəraitini atıb gəlib Bakıda çox ağır şəraitdə yaşayan insanlar. Bunlar o şəraiti tərk eləyib Mil, Muğan, Düzünə, Bakıya gələndən sonra onların ömrü uzana bilməz. Bu ömür qısalır. Başqa cür, Qarabağda, Laçında, Kəlbəcərdə öz evində eşiyində yaşayan insanın ömrü gəlib Bakıda, Mildə, Muğanda uzana bilməz. Çadır şəhərcilərində şəraitin gətirdiyi sıxıntıların içində bu ömür uzana bilməz. Belə olan halda niyə biz 60 və 63 təqaüd yaşlarını dəyişirik, bunları 65-ə qaldırırıq? Mən bunun məntiqini başa düşə bilmirəm. Bilirsiniz, indi müəyyən iqtisadi sıxıntılar var, sonra neftin ucuzlaşması və azalması, sonra bir sıra təbii ki, iqtisadiyyatda şeylər var, çətinliklər var. Amma bu çətinlikləri əhalinin, deyək ki, çiyinlə yükləmək. Çiyinlə yükləmək. Əhalinin elə şeydən qazan cumurlar ki, kiçik məhsələr onların vergisi ilə ya başqa şeylərlə. Halbuki büdcəni qorumağın ayrı yolları var. Məncə o yolları indi o barədə danışmırıq, o barədə daha ətraflı danışmaq olar. Müəyyən əyriliklərin, uğurluqların qarşısı alınsa, məncə bu yaş həddini dəyişməkdə ehtiyac qalmaz. Ona görə mən əlbəttə biraz belə deyim ki, üzüldüm və yaxud təbii ki, bizim nəslə artıq bu aid deyil, amma bizdən sonra gələn, xüsusən qadınların, anaların təqaüd yaşının dəyişdirilməsini mən düzgün hesab eləmirəm. Çünki qadınlarımız üçün 60 yaş normal təqaüd yaşıdır. 60 yaşa kimi yaşamaq lazımdır, 60 yaşa kimi hələ övlad böyütmək, ailə qayğısı, ana olmaq çətin şeydir. Bizim hər halda Azərbaycanda qadınların böyük əksəriyyəti həm də ailə başçısıdır. Ailə anadır, çox uşaqlıq ənnəsini də nəzərə alsaq, onda 60 yaş çox normal təqaüd yaşıydı. Onun 65-ə qaldırılmasında mən bir məntiq görmürəm. Sabir bəy, təşəkkür edirəm. Və siz həm də ki, bu xalqın xalq şairisiniz və demək olar ki, biz nəsil sizin yaradıcılığınızla, yazdığınız əsərlərlə biz tərbiyə olunmuşuq. Siz özünüz də buna toxundunuz və mən ona görə bir sual, ənənəvdən kənar bir sual ünvanlamaq istəyirəm. Sizin şeirlərinizdən bir belə fikir vardı, fikrimizi ələməyə bir müqəddəs ələk satmır. İndi o müqəddəs ələk varmı? Müqəddəs ələk bütün zamanlarda, bütün dövrlərdə lazımdır. Bu bir rəmzdir.
və fikri ələnməyən əməlləri, yaşayışındakı bütün o addımları nəzərə almayan adamların cəmiyyətə xeyir verəcəyini düşünmürəm. Hər kəsin içində, könə də deyirdilər, yazıçıların gərək içində, hərəsinin öz içində senzur olsun, bilir, bilsin nəyi deyir. Amma cəmiyyətdə də şübhəsiz belə bir müqəddəs ələyə ehtiyac var. Fikrimizi ələməyə, ondan sonra, yəni, bilirsiniz, hər həyətin öz ocağı, hər ocağın öz səniri, xəmir yoğur, bugün anam, kündəli sal, iri-iri. Yəni, ürəyinin közü yansın zəfəranlı çörəklərdə. Yəni, belə bir şey misal. Maşınlar görmüşəm ki, bərəkətsiz. Hər şey, maşınlar görmüşəm ki, bərəkətsiz. Bol süflər görmüşəm ki, bərəkətsiz. Bax, o bərəkətsizlik, qarın şişkin, gözsə azdır. Nə bilim, fikrimizin hər tikənin halallıqla bölünməsi əbədlik ehtiyacdır. Bəlkə ona görə insanların düşüncəsi dəyişilir, bəlkə ona görə doğrudan da belə bir o halallıq olmayan yerdə insanın normal insan kimi böyüyəcəyinə mən inanmıram. Bu mənim bəlkə biraz belə deyək ki, çox bəsit düşüncəmdir. Bəlkə ümumiyyətlə halallıq sözü də artıq dəbdən düşüb. Bəlkə ümumiyyətlə insanı insan eləyən bir çox ilkin mənəvi dəyərlər var. O dəyərlər hər xalqda bir cürdür. Deyək ki, bizim millətimiz üçün, yaxud mənim çıxdığım mühit üçün o dəyərlərin içində halallığın öz xüsusi yeri var. Kəsilən çörəyə etiqad, verilən sözü tutmaq, kişi sözünü qorumaq, aqsaqqal nəfəsi, aqsaqqal sözünə əməl eləmək, böyüyün kiçiyi yerini bilmək, torpağa bağlılıq, vətənə bağlılıq və bu yolda hətta şəhid olmağı bir böyük bir şey kimi, sevinç kimi qəbul eləmək. Bunlar hamısı bizim milləti millət eləyən və onun tərbiyyə sisteminə daxil olan dəyərlərdir. Başqa dəyərlər də var. Mən demirəm, bunlar elə ancaq bunlardır. Başqa şeylər də var. Amma hər halda mən hesab eləyirəm ki, biz o müqəddəs ələyləri qorumalıyıq. Həm belə deyək ki, həyat tərzimizin bir parçası kimi, həm də bir fikrimizdəki mənəvi təmizlik ölçüsü kimi. Təşəkkür edirəm, biz tədədən mövzuda keçid eləmək zorunluyuq. Son günlər ictimaiyyətdə tanınmış ictimai siyasi adamlar və ümumiyyətlə biraz daha çox adi hallanan şəxslərin həbs olunur. Məsələn, mən konkret nəzərdə tuturam Mehman Hüseynovu və eyni zamanda masalda namaz qıldığına görə həbs olunan ilahiyyatçı Hacı Sərdarı və bu günlərdə bir dindarın həbs olunması. Ümumiyyətlə, cəmiyyətdə bu cür həbslərin baş verməsi buna münasibətsiz necədir? Motivlər bəlli olmadan hər adam, konkret fakt, hər fakt aydınlaşdırılmalıdır. Nəyə görə həbs olunub? O bilinmədən söz demək çətindir. Dindar filan kəs həbs olunub, niyə həbs olunub? Fikri də doğru deyil. Çünki o dindarın, yəni Azərbaycanda bütün namaz qılanlar həbs olunmur. Bütün məscidə gedənlər də həbs olunmur. Ona görə də mən bu suala cavab verməkdə çətinlik çəkirəm. Məsələn, Nardaran hadisələri, indi orada həbsləri zadı, hamısı pislədilər, elədilər. Amma illər uzunu Nardaranda nələr baş verdiyini hamı görürdü. Onu deyənlər, niyə Nardaranda, meydanda, o boyda kütlərin qabağında mənim, Azərbaycanda hər halda təsadüfi olmayan, belə bir az çox bir tanınan bir adamın haqqında ölüm fitvası çıxarılanda, niyə heç kim orada səsləri çıxmırdı ki, bu nə deməkdir? Amma Nardaran, deyək ki, Nardaranda bir-iki meydanda ixtişaş salan adamlar həbs olunanda, o dəqiqə qalxırıq ki, bunlar niyə həbs olunurlar? Yəni, məsələyə biraz bütün geniş spektrdə baxmaq lazımdır. Din bizim bir mənəvi varlığımızın çox mühüm bir parçasıdır. Dinsiz cəmiyyət olmaz, dinsiz xalq olmaz, toplum olmaz. Bunu hər kəs bilir. Şükür ki, biz müsəlmanıq, İslam dininə bağlıyıq. Amma dini siyasiləşdirmək, dini
başqa ölkələrin Azərbaycandakı deməli barmağına, əlinə, şeytan barmağına dörmək kimi çevirmək və Azərbaycanın maraqlarını düşünmədən və bu maraqların əleyhinə olan deyək ki, qüvvələrin buradakı əməllərinə din donu geyindirmək bu qorxulu bir şeydir. Məsələn, İranın, mənim İranda 35 milyon Azərbaycan türkü yaşayır və İranın rəhbərlərinin arasında da çox Azərbaycanlıdır. Amma təəssüf ki, Azərbaycanın bir milli marağı, xalq marağı orada qorunmur. İranın fars marağı qorunur. Bununla işim yoxdur. Amma deyək ki, illər uzunu Azərbaycanın Bakının içində İran mədəniyyət mərkəzi kimi fəaliyyət göstərən qurumlar var. Mədəniyyət mərkəzi. Amma bu mədəniyyət mərkəzi dini separatizmi yayar, sünni-şiə ayrı seçkiliyini qüvvətləndirən, ondan sonra içimizdə anti-türk təbliğatı aparan, bura köklənmiş kitablar çap edir, fəaliyyət göstərir, adamları dəvət edirlər, yığıncaqlar keçirirlər, ondan sonra o güya dini mövzuda söhbət edirlər, amma bunun içində deyək ki, bizim qonşu ölkənin təbliğatını aparırlar. Onlardan həbs olanların arasında yoxdur. Hə, ona görə də bu şeylər aydınlaşdırılmalıdır. Əlbəttə, səbəbi göstərilmədən, əgər bu bir masallıda bir namaz qılarkən bir din xadimi həbs olunubsa, bunun səbəbi göstərilməlidir. Səbəbi aydınlaşmalıdır, aydınlaşdırılmalıdır. Niyə görə? Əgər elə bir səbəb yoxdursa, mən qınıyıram bu həbsi. Yaxud Bakıda gedib adamın pəncərəsini sındırıb, evin içinə girirlər, ailənin gözünün qabağında gecə yarısı, sanki böyük bir terror qurumunu zərərsizləşdirirlər. Bu şəkildə bir evə hücum eləyirlərsə, mən bunları deməli qınıyıram. Amma bu həbs olunanların qarşısında, onların haqqında danışanda dindar, nə bilim, imam, peyğəmbər övladı filan kəs həbs olundu. Niyə həbs olundu? Bu cür deyil, vətəndaşdır. Bunun aydınlaşdırılmalıdır, niyə həbs olunur? Vəssalam, haqsız həbs olunubsa o qınanmalıdır. Yoxsa onun biri, deyək ki, yazıçıdır, biri də dindardır, molladır, filandır. Bunların qanun məsələlərində, qanun qarşısında hamısı birdir bunlar. Yəni, insanlar mənsubiyyətinə görə həbs olunmurlar da? Mən hesab edirəm, mənsubiyyətinə görə həbs olunmurlar və Azərbaycanda əlbəttə biraz, deyək ki, din məsələlərində həssas olmaq lazımdır. Məsələn, bir çox rayonlarımızda xalq, cəmaat yığılıb, özü könüllü şəkildə, özü üçün balaca bir məscid tikmək istəyir. Axşam yığışsınlar, söhbət eləsinlər. Bunun qarşısı alınır. Çox icazə almaq son dərəcə çətindir. Dini qurumları qeydiyyata saldırmaq son dərəcə çətindir. Bir İslam Respublikasında İslami dəyərlərə biganəliyi mən qəbul eləmirəm. Bunlar biraz sadələşdirilməlidir. Gəlir, deyək ki, burada 300 katolik var. Onun üçün o boyda katolik kilsəsi tikirik. Ondan sonra başqa kilsələr çox asanca bərpa olunur. Niyə? Mən neçə ildir bizim kəndimizdə, deyək ki, məscid tikdirmək üçün dini icma var, müraciət eləyir, mən də xahiş eləmişəm filan, mümkün deyil. Nədir, gözləyirlər İrandan gəlsinlər, heç kimlə icazə almadan məscidlər tiksinlər kətlərdə. Bunlar yoluna qoyulmalıdır. Normal yanaşmaq lazım. Dini deyək ki, icmalar, əgər bir mənəviyyat borcu kimi ibadət eləyirlərsə və normal o insanlar yaşa dolurlar, ehtiyacları var bu işə, ona normal baxmaq lazımdır. Bu hökumətin dindən qorxması nədən yaranır? Onda belə bir sual çıxa bilər ortaya. Dövlət, hökumət, dövlət qonşu ölkədən gələn və yaxud qonşu ölkələrdən gələn, din adına gələn siyasətin qarşısını kəsməlidir. Dinin siyasiləşməsinə yol verməli deyil. Amma eyni zamanda bir müsəlmanın İslam dininə biyət edən, İslam dininə bağlı olan adamların öz, deyək ki, vicdanı, borcunu yerinə yetirməsi üçün də şərait yaradılmasına mani olmalı deyil. Ölkədə həm də dini tədris olunan və dini maarifləndirən bir mərkəzlər də yoxdur. Mən xüsusi vaxtikən deyirdik ilahiyyat belə deyək ki, dəstəri olsun. Baxdım, Özbəkistanda
mənəviyyat dərsləri var, mənəviyyat keçilir. Bəlkə də nəzərə alsaq ki, dinə həssaslıq çoxdur və bugün dünyada ümumiyyətlə İslamla bağlı problemlər artır və İslamı dəyişmək, deyək ki, İslamın içində müxtəlif cəryanları gücləndirmək, vahabilik, başqa cəryanlar. Və bununla İslamı gözdən salmaq cəhdləri var. Əlbəttə, biraz din məsələlərinə həssaslıqla yanaşmaq lazımdır. Buna görə də mən orta məktəblərdə bəlkə ayrıca ilahiyyət dərsi yox, amma bir o mənəviyyat tipli, yəni... Yəni adının nə qoyulması nasıl olmuyor? Mənəviyyat bir insanın ruh aləminə müraciət edən, uşaqlarımızın təmizliyini, ənənələrə bağlılığını, mənəvi dünyasının genişlənməsini saxlayan, ona yardım edən müəyyən deməli mövzular öyrədilməlidir və din də onun əsas xəttlərindən biri olmalıdır. Sarı bəy, son günlər Türkiyə məsələsi, Hollandiya məsələsi gündəmə gəlib və Türkiyə-Hollandiya siyasi münasibətlərində artıq bir gərginin pis həddinə gəlib çatmasına şahid oldu. Düzdür, Hollandiya qeyri-rəsmi yolla üzr istədiyini bəyan elədi, amma bu qeyri-rəsmi yolla. Bu məsələyə münasibətsiz nədən ibarətdir? Yəni, Hollandiya, Türkiyə və Hollandiya başqa ölkələrdə, Danimarka, Almanya, Avstraliya bu ölkələrdə Hollandiya dəstək olduqlarını bildirirlər Türkiyəyə qarşı. Türkiyə-Avropa münasibətləri mürəkkəbdir şübhəsiz. Çünki Avropa illər uzunu Türkiyəni oyaladı, aldatdı və Avropa Birliyinə qəbul eləmədi Türkiyəni. Şərtlər verdi. Bu şərtləri qəbul eləsəniz, Türkiyə Avropa Birliyinə girəcək. Amma o şərtlər elə şərtlərdir ki, onu yerinə yetirmək olmazdı. O şərtlərin içində deyək ki, erməni soyqırımı məsələsi də var. Ermənistanla münasibətləri yaxşılaşdırmaq, sərhədləri açmaq da var. Yəni, bəziləri şeyə düşüb, o siyahıda, o şərtlərin içində. Bəzilərdə danışıq vaxtı deyilir, müqavilələr, protokollar imzalanır və s. Bunu nəzərə almaq lazımdır. İkinci amil odur ki, Türkiyədən asılı olmayaraq, Avropanın öz istəyi ilə milyonlarla insan Avropada, türk insanı, türklər yaşayır Avropada. Bunlar bir hissəsi Avropa ölkələrinin vətəndaşlarıdır, bir hissəsi Türkiyə vətəndaşı olaraq işləyirlər və sonra müəyyən yaşdan sonra geri də dönürlər. Avropa ölkələri bunu nəzərə almalıdır. Yəni, onun içində bir ölkədə ki, milyondan artıq, məsələn, 2 milyon, 3 milyon türk var. Nəsələn, Almaniyada. Almaniyada. Və bunlar öz ölkəsinə bağlı insanlardır. Onlar öz ölkəsindəki siyasətdən tamam kənarda qala bilməzlər. Ona görə də seçkilərdə iştirak edirlər. Referendum da seçkinin biridir. Yəni, bir seçki yoludur, variantıdır. Yaxşıdır referendum, pisdir. Ondan sonra Türkiyədə bu hansı iqtidar, müxalifət buna necə yanaşırlar? Doğru mu işdir, yəni iqtidarın apardığı seçki? Bu ayrı məsələdir. Sadəcə bu vətəndaş bu prosesdə iştirak eləmək istəyir. Sən bunun qarşısını ala bilməzsən. Və bu, məncə, Avropa ölkələrinin öz konstitusiyalarına, öz tutduqları yola ziddir. Əlbəttə, bir, deyək ki, müəyyən mənim şəxsi yanaşmalarım da var. Bu barədə indi danışmaq istəmirəm. Amma hər halda hesab eləyirəm ki, Türkiyə özü də bu məsələlərə biraz ehtiyatlı yanaşmalıdır. Tabii, belə deyək, Niyə ehtiyatlı yanaşmalıdır? Yəni, bir ölkə bu diplomatik yolla həll olunmalıydı. Millət vəkilləri gedir, nə bilim, Xarici İşlər Naziri gedir, biz burada mitin... Bunu əvvəlcədən razılaşdırmaq lazımdır. Bu yeri, yurdu razılaşdırır. Niyə bu ölkələrin münasibətləri bu yerə gəlib çıxsın? Həmin Hollandiya deyir, Türkiyə göstərir, məsələn, itinən, atınan, hücum eləyiblər mitingçilər. Hollandiya özünkilərində deyir, həmin o itinən, atınan, hücum eləyir. Bunlar demokratiyadan danışa-danışa əslində öz içərilərində baş verən müəyyən proseslərə son dərəcə, belə deyək ki, qısqanclıqla və yaxud ciddi yanaşırlar, ölkələrin, dövlətlərini qorumaq üçün bu adımları atmağa məcbur olurlar bəzən.
Ona görə mən təəssüflənirəm Avropa ilə Türkiyənin münasibətlərinin belə pozulmasına, amma bu məncə belə uzun müddət davam edə bilməz. Çünki Türkiyədə, Hollandiyada millət vəkillərinin arasında türklər var. Almaniyada ola bilsin tam bütün dövlət çevrəsi, amma bölgələrin parlamentlərində falan türklər var. Türklərin 11 onların iqtisadiyyatına təsir imkanları var. Ona görə də türk icmasına qarşı bu haqsızlıq eləyə bilməzlər. Nəzərə almalıyıq ki, bu Avropa ölkələri Türkiyənin çox da böyüməsinə, gəlişməsinə maraqlı deyillər. Ona görə illər uzunu öz içərlərində, elə Hollandiyada daxil olmaqla PKK üçün televiziyalar açırlar, PKK-ya yardım edirlər, onların təbliğatını aparırlar, mümkün qədər oradakı türk icmalarını bölməyə çalışırlar. Türkiyədə heç kimin fərqində heç kim fikir vermir, bu kürtdür, bu türkdür, bir yerdə qonşuluqda yaşayıblar, Avropaya gedəndən sonra bunları bir-birindən ayırmağa çalışırlar. Bütün bunlar hamısı bir gedən bir qlobal siyasətin, anti-türk siyasətinin parçasıdır. Bu siyasəti biz ölkəmizdə də müşahidə edə bilirik. Burada son günlər türk məsələsini ortaya ataraq ki, bəzi hətta millət vəkillərindən və bəzi professor akademiklərdən biz türk deyilik bəyanatları səsləndirildi. Bu bəyanatların arxasında sizə nə dayanır? Siz düzdür, bu barədə geniş yazı ilə mətbuatda çıxış etdiniz, amma bizim verilişində yəni qısa olaraq fikrinizi bir almaq istəyirəm. Mən bir neçə yazımda buna münasibət bildirmişəm. Türk adı bilirik ki, 37-ci ildə dəyişildi Stalinin əmri ilə, pasportlarda türk sözü götürüldü. O vaxta kimi, yəni biz, bu bizimkilər yanlış olaraq elə başa düşür ki, biz türk deyəndə bizi Türkiyə ilə qarışıq düşürük. Əvvələ Türkiyədəki insanlar da bizim qardaşlarımızdır. Heydər Əliyev deyir, biz bir millət, iki dövlətik. Yəni o da türkdür, Oğuz türküdür. Eyni dildə danışırıq, indi o aralı olduğumuz müddətdə müəyyən fərqlər yaransa da. Bir millət olmağın, yəni türk olmağın bu cəmaata nə ziyanı var? Bir ərəb ölkələri, ərəb xalqı 20 ölkədə yaşayır. İngilislər neçə ölkədə yaşayır? Türklər bir neçə də ölkədə yaşaya bilər. Biz də türkü, onlar da türkdür. 30-cu illərdə. Onlar Osmanlı olanda da biz türküdür. Onlar Osmanlıydı, amma biz özümüzü türk sayırdıq və biz tarixi adımızı deyirik. Təzə bir şey icad eləmirik. Son vaxtlar Azərbaycanda bir təbliğat aparırlar. Bizim milləti aşağılamaq, tariximizi aşağılamaq, tarixi şəxsiyyətlərimizə kölgə salmaq. Sonra Qarabağ məsələsini ancaq Rusiyanın yardımı ilə həll edə bilərik. Rusiya biz böyük bir dövlətdir, biz nə onun yanında heç bir səsimizi çıxarda bilmərik. Falan, gec-tez biz Rusiyaya birləşməli, ora yaxınlaşmalı. Bu bir proqramdır. Mənə elə gəlir ki, bu cür anti-türk təbliğatı da onun bir hissəsidir. Rus məktəblərinin sayını çoxaltmaq meyilləri, ondan sonra bir çoxdur bu barədə danışmağa, geniş danışmağa vaxt yoxdur. Amma hesab edirəm, ziyanlı yoldu dövlətin və millətimizin əleyhinədir, bunun qarşısı alınmalıdır. Təşəkkür edirəm, Sabir bəy. Sabir bəy, gəlin ölkə müxalifətindən də danışaq. Azərbaycan müxalifətinin mövcud durumu sizcə necədir? Siz necə qiymətləndirirsiniz indiki vəziyyətdə? Hər halda arzu olunan səviyyədə deyil. Mən söhbət təkcə müxalifətin sabah mübarizə aparıb hakimiyyətə gəlməsindən getmir. Söhbət ölkədə iqtidarla dialoqa girən, iqtidara təsir göstərə bilən, onu müəyyən yanlış yollardan sapındıra bilən, yanlış addımların qarşısını ala bilən güclü bir müxalifətdən gedir, müqavimətdən gedir. Bu vacibdir, bu ölkədə demokratiyanın inkişafına, cəmiyyətdə sabit münasibətlərin yaranmağına, bəlkə də vətəndaş həmrəyliyinin yaranmağına çox ciddi təsir göstərən bir amildir. Təəssüf ki, bizdə bugün bizim müxalifətdə o güc yoxdur. Amma xalqın içində o güc var və mənə elə gəlir ki, hakimiyyət nəzərə almalıdır ki, onun yanlış addımları istənilən vaxt, İstənilən gün, istənilən anda o ehtiyac içində olan narazı qüvvələri müxalifətin ətrafında toparlaya bilər. Bax, həm cəmiyyət, həm müxalifətdə çox yaxın indiki vəziyyəti normal analiz edə bilirlər və demək olar ki, kimlə söhbət edəndə indiki vəziyyətin nə qədər hətta dəhşətli bir vəziyyətdə olduğunu, hətta indi hərə öz düşüncəsi ilə analiz eləməyə çalışır və çatdırmağa çalışır. Amma problemin həlli üçün heç kim əlin daşın altına qoymaq istəmir. Yəni cəmiyyətdə nə baş verir ki? Mən ümumiyyətlə
prosesləri belə dəhşətli hesab eləmirəm. Dəhşətli hesab eləmirəm. Biz bir çətin vəziyyətdə olan dövlətik. Torpaqlarımız işğal olunub, düşmənimiz çoxdur, təzyiqlər çoxdur. Da belə bir yel çəkəndə oturmuşuq, şimaldan, cənubdan, sağdan, hər yerdə təzyiqlər var. Belə bir vəziyyətdə Azərbaycan 25 ildə müəyyən bir yol keçib və bu yolu görməmək, inkişafı da görməmək olmaz. Çətinliklər də var şübhəsiz və amma deyək ki, bu cəmiyyətdə bir-birinə inam azalıb, sevgi azalıb, bir nifrət məktəbi yaradılıb. Azərbaycanda hamı bu dəqiqə kin saçır. Sosial mediaya baxıram, insanın bu qədər cahil yazı pozular, bu qədər cahilcəsinə təhlillər filan. Bununla hara gedə bilərik biz? Ona görə hərdən adam belə yanır içindən ki, bizim millət bu səviyyədə olmalı deyil. Ona görə də bu əlbəttə ciddi şəkildə düşünmək lazımdır və belə bir-birini məhv eləmək siyasəti yox. Bəzən iqtidarda belə meyillər olur. Axda Azərbaycanda müxalifət yoxdur. Məhv eləyib qutarmışıq. Üstündə Yasin oxumaq qalır. Elə deyil əvvəla. Və hesab eləyirəm ki, buna sevinmək də lazım deyil. Əksinə, Azərbaycanda normal müxalifət olmalıdır və buna heç kimdə mani olmalı deyil. Siyasi partiyalar hərə biraz belə indiki şəraiti uyğun olaraq işini görür. Məncə, lazım olan anda onlar bir araya gələ bilərlər. Təşəkkür edirəm. Qarabağ məsələsindən son sualı verək və həm də bunu yekun olaraq fikrinizi almaq istəyirəm. Gürcü professor bu günlərdə Azərbaycan-Ermənistan arasında olan sülh platformasına qoşuldu. Ümumiyyətlə, bu sülh platformasının Qarabağ probleminin həll istiqamətində nə kimi faydası ola bilər? Bilirsiniz, qeyri-rəsmi bir sülh platforması həmişə var. Dinc erməni əhalisi, Ermənistan əhalisi, baxmayaraq ki, bizə nisbətən faiz hesabı ilə çox azdır və dinc Azərbaycan əhalisi bu məsələnin həll olunmağını istəyir. Qan tökülməsində istəmirlər, savaşın yenilənməsində istəmirlər, danışıq yoluna bir balaca ümid varsa, istəyirlər bu danışıq yolu ilə məsələ həll olunsun. Ona görə də Qafqazda əgər Ermənistanın bu iddiası olmasaydı, bura bir çoxdan bir dünyanın bir cənnət güşəsidir və o iqtisadi cəhətdən içindən qat-qat yuxarıda inkişaf eləmiş vəziyyətdə olardı. Ermənilərin ağlı kəsənləri bunu dərk eləyirlər, bizim cəmaat da dərk eləyir. Ona görə yəni kənarda bu nə qədər sülh yaratmaq meyili artırsa, nə qədər o platformaya genişlənirsə, adamlar qoşulursa, mən buna normal baxıram. Amma eyni zamanda savaş torpaqlarımız işğal olunmuş vəziyyətdə, 20% torpağımız əlimizdə deyil, insanlar öz yerinə qayıtmayıb, belə bir durumla barışdırmaq, sanki hər şey həll olunub, işlər bitib, onu da qəbul eləmirəm. Sülh platformasının bir məqsədi olmalıdır. Hər kəs öz sərhədləri içərisində qayıtsın və BMT-nin qətnamələrinə əməl edilsin, torpaq bütövlüyü və suverenitet hüquqları ölkələrin qorunsun və bunda onda sülhdən danışmaq olar. Təşəkkür edirəm Sahir bəy, çox sağ olun, gəldiniz və bizim fikirlərinizi bölüşdürdünüz. Sevimli izləyicilər, bir də vaxtımız sona çatdı. Biz siz olduğu kimi proqramının daha bir buraxılışını izlədiniz. Biz Xalq Şairi Vətəndaş Əmir Əli Partiyasının sədri Sabir Rüstəm xanlı ilə bəzi məsələlərə aydınlıq gətirdik. Çox sağ olun, çalışın olduğu kimi izləyin, çünki olduğu kimi də hər şey olduğu kimi olur. We'll be right back.